Yazıram. Yazıram çünkü başka hiçbir şeye gücüm çatmır benim. Geceleri kurcalanıp o tarafa bu tarafa yorgun cismim yatmır benim. Zorla değil bu deli sov ruhum. İpe sapa yatmır benim. Yazıram. Yazıram ki sana olan sevgimin qədrini, qədərini biləsən. Yazıram ki yazdığımı öpüşüm tək üz gözündə gəzdirib mənsizliyi axıtdığın göz yaşını məktubumla siləsən. Yazıram ki yazdığımı dəli bir intizarla öpüb qucaqlayasan. Gözün üstə qoyasan. Bəlkə belə azacıq sevdiyinə doyasan. Yazıram ki ətrimi nəfəsimin vurduğu kağızlardan alasan. Halsızlaşıb məst olasan. İstəyirəm bax beləcə saatlarla qalasan, ikimizin vüsalının xəyalına dalasan. Yazıram ki, çox dolmuşam, gözlərimdən yaş axmasın. Həsrət bu qəmgin halıma şadyanalıqla baxmasın, fürsət verməyim ona, gülümsüyüm yalnızlığa, səbr eləyim. Məni pərişan görüb, sevincdən xına yaxmasın. Yazıram ki, ürəyim dayanmasın. Dərdlər üstə dərdlərim qalanmasın. Bu qəlbim oddanmasın, yanmasın. Bilirəm, mən bilirəm, acıqlı baxışlarımla süzdüm səni, haqlı-haqsız dəfələrlə üzdüm səni, yalvarıram, anla məni. Ona görə ürəyimdən qoparıb sevgi dolu bu yanıqlı sətirlərə düzdüm səni. Yazıram ki, bəlkə mənə əhv edəsən, bəlkə mənə rəhm edəsən. Yazıram ki, həsrətindən öldürdüyüm bu aşiqin məzarını ürəyində qazdırasan. Qurban olum, həmişəlik elə orada bastırasan. Yazıram ki, saçların ağaranda, qocalıq öyündüyün yaddaşını aparanda, əcəl səndən sevdiyini qoparanda, bax o zaman biləsən ki, biri vardı, sənə yardı. Sənlə olan əhdə sadiq qalaraq, ölənə dək vəfadardı.